Sosial şəbəkələr üzərindən və ya şəxsi müraciət üzərindən ən çox gələn suallardan biri də budur ki, sizdə tək genetik xəstəliklər mi yoxlanılır? Ən çox yayılmış el arası dilləndə desək, DNT testi, DNK analizi, hansı ki valideynlik baxımından uyğunluq testi adlandırırıq biz bunu. Bu testin olub-olmadığı çox soruşulur. Mərkəzimizdə nəzərinizə çatdırmaq istəyirəm ki, DNT analizi də həyata keçirilir və istər DNT analizi olsun, uyğunluq testi olsun, istər hər hansı bir genetik xəstəliklər baxımından edilmiş analiz olsun. Nəticə İkinci şəxs olaraq heç bir kimsəyə verilmir. Sadəcə analiz verən şəxsin özünə təqdim olunur. Anonimliyin qorunması %100 aparılır.